Yeah. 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 I'm in fucking here. Yeah. Açıram sizin üçün bu mövzunun yenisini. Artıq nəsə deyən olsa yesin penisimi. Nə dediyiniz çox da sikimə də deyil onsuz. Düşünmürəm daha bu işin gerisini. Dinləyib versümü çıxırsınız uzun səfərə. Birinci nəzə salaq bizim Peysər Cəfərə. Dedilər bəlkə gəlib oğlu sahib çıxasan. Bic balanı tutub metro çıxışında sıxasan. Mövzunu dəyişib sözü verirəm Həsənə. Atasının yerində olsam sikimi kəsərəm. Şeyimlə eşərəm onun avariyadakı yarasın. Bütün götünə girdiyin qızların sikim anasın. Tonluq edib qəhbəylə hal qatanda halına. Səndən öncə mən qoymuşdum onun dalına. Həsən bir də mənim haqda orada burada quşlasan. Amın götün yerdə işər mən söyməyə başlasam. İmkan ver biç bala mən tamamlayım sözümü. Sikimi soxub Ayxan çıxardaram sənin gözünü. Götdən çıxan baba sildi həm də amcıq yarası. Sıfatına bax elə bil Hüseyn göt deşiyi qarası. Ölü peysərlər arasında Hüseyn kimi biri var. Rav qəhbələri tərifləyir ki uzun dili var. Sikimin durduğu kimi qəhbələrə tərəf duracaq. Fatosinin Tumuşun fikirləşib sxoy vuracaq. Bir tikə çörək üçün vurublar ataşın başına. Çörəyi götünə soxublar baxmayıblar göz yaşına. Sonra yazığı bürüyüblər ağ bələyə. Leşin sikib atıblar körpüdən dərəyə. Aytac ağzına alıdığını bilirmi qancı qanan? Bilirsən mən idim sənin ayaq aranda qan çıxaran. Ciddi almadığı yerdə tema axtar baş qatmaq üçün. Sikimə çıxırdın gəlib mənə çatmaq üçün. Alisa sən də sikimi yavaşca gəl sortuqla. Götündən qan alaram sənin inan incə xortumla. Həsənin bacısıdır prob edib deyib amı dar. Necə dardısa anlamadım qancığın qanında it var enişdə. Qəhbələr faiq sənə görə götüncürsə. Əslində sən aman Urcanın götündəki qılsan. Oba market prezervativ şotuna doğulub. Rave qəhbələrinə dil atmaqdan ev virüsünə yoluxub. Faiq dedim Joker kimi qaçırıram zarafatın dozunu. Sən də ye Məhəmməd Raula oxşayan qozumu. Söz verirəm söyməyəcəm gəlib Raulun götünü yalasan. Sik qoyacam atımı bir də adımı ağzına alsan. Raulun ətin kəsib ölüyü tətinə qatasan. Lox fatosini tapıb inəyəti adıyla satasan. Dildən itidir amma maksimum verər ona Nurcan. Buna görə olub Nurcanın göt deşiyi qaran. Zamini tutub Nurcanın götünü soxacam. Sonra yerə yıxıb Fatosinin tumuşuna boğacam. Qəhbəyə desən inşallah oğlun olsun zamin. Kirtirlin qəhbəsi belə deyə bilməz amin. Sənə anar olsun mənim belə izahı. Olub anan oğlan mələyin qara mizahı. Qəhbə balası gecələr sikdirir Venoma. Anardan kayf ala bilmir ona görə sürtür emoma. Yayıldı trekdən sonra ətrafa pis qoxu. Yenə sıçdı batırdı altına buradakıların çoxu. Məncə sizə bu qədər də bəs olar. Sən canı qardaşım söndür bu poxu. Yeah. Yeah. Мне не нравится рэп, Почему? потому что это музыка пиздлявых. Пиздлявых? Они очень много пиздят и не по делу.